Siz teledebatlarda bir neçə məmurlara qarşı çox sərt çıxışlar edirsiniz. Həmçinin Şeyx Allah Şükür Paşazadəyə qarşı. O, bu yaxınlarda bildirdiniz ki, Çexiyada bahalı mülklər, villalar alıb. Sizcə o pullar haradandı onda? Bilirsiniz necədir? Mən Azərbaycanda istəyirəm həqiqətləri deyim. Azərbaycan xalqına Azərbaycanda həqiqətləri çatdırmaq istəyirəm. Bunu mən niyə edirəm? Bunu bilirsiniz necədir? Bu gün bütün dünyada, o cümlədən Avropada, Qərbdə bəzi dairələr Azərbaycanda bir nəfəri qaralayır. Bu çox ədalətsiz bir yanaşmadır. Elə Azərbaycanda nə hadisə baş verirlərsə, birinci şəxsin üzərinə atmaq istəyirlər və o bizlər elə bir kölgədə qalıbdır. Və burada belə məsələlər ortaya çıxır ki, bütün günahlar Azərbaycanda bir nəfərin üzərindədir. Amma bu belə deyil. Özünüz gördünüz, Azərbaycanın dini rəhbəri Karnavalda olan müşkləri üzə çıxdı. Özdə ki, rəsmi şəkildən də ora gedən o jurnalistlər bunu açdı, qoydu orada yazılımlar. Bilirsiniz necədir? Mən istəyirəm ki, Azərbaycan xalqı hər şeyi bilsin. Hər şeyi, o günahları, ondan sonra Azərbaycanda gedən o negativ prosesləri hamısını bir nəfərin üzərində belə deyək, cəmləməsinlər. Mən çox mənim cəhdlərim bundan ibarətdir. Kimin hər anın öz adı var, hər anın öz familiyası var, kim nə iş görür, bu cavab versin. Yəni, bu məsələ çox pis tendensiya alır. Özünüz görürsünüz, indi bizim Avropadan da mən axşam Avropadan mənə zəng eləyən hörmətli jurnalistlərə də mən öz fikrimi bildirdim. Bir sənə tərdir, onu eləyənlər Azərbaycan hakimiyyətində qənim kəsilən insanlardır. Məsələn, şeyxin orada bu qədər mülkləri var. Şeyx bunu nə ilə alıbdır? Amma əlaqdan başqa işlər görürlər. Mənə ən çox narahat edən odur ki, bu dövlətin pulunu yəsən, bu xalqın pulunu yəsən və qayıdıb dövlətin birinci şəxsinə qarşı əlaqdan iş görəsən. Buna deyirlər, saman altdan su yeritmək. Bu baxımdan mən istəyirəm ki, Azərbaycan cəmiyyəti hər şeyi öz adımla bilsin. Kimlər ona xəyanət edir, kimlər onu müdafiə edir, kimlər onu çörək verir. Bu baxımdan mən teledebatlarda xalqıma həqiqət çatdırmaq istəyirəm. Mən bir prezidentliyə namizəd, Azərbaycanın gələcək bir prezidenti kimi istəyirəm ki, bu negativ halları aradan qaldıraq. Bu negativ halları götürsün. Şeyx kim olubdur, nəcis olubdur, onun tarixinə biz səyahət etmək istəmirik. Bizim o vaxtımız da yoxdur. Amma ondan başqa digər məmurları da mən görürsünüz ki, məsələn, Qaşqın Komun sədrini, baş nazirin müavini haqqında real fikirləri deyirəm. Ki, orada oturan hər halda baş nazirin müavini də orada oturubdur. Əhmədov oturub orada. O da hökumətimizdir, o da hökumətdir. Mən faktları deyirəm və bizə gələn bütün sənədlər əsasında. Məsələn, Azərbaycanda real yoxlama geçsə, neçə milyardlarla Qaşqın Komun sədri Əli Həsənov Azərbaycan dövlətinin pulunu yeyirdi. Və Qaşqın Komun sədri qaşqınlara tikilən evlərdə qaşqınlardan başqa bütün insanlar, başqa belə də kateqoriyada insanları yerləşdirdi. Siz təsəvvür eləyin, bu adamın Sumqayıt şəhərində hər bir blokda bir evi var. Yaxşı, bunu niyə biz deməyək? Məsələn, bunun özü gördüyünüz nəvəsinin bir dənə 22 yaşında, 23 yaşında olan nəvəsinin kolleksiyasında 55 milyonluq, 10 milyonluq maşın yerləşdirilmişdir. Bu çox ciddi məsələdir. Buna görə, dünya dövlətləri, dünyada deyirlər ki, Azərbaycanda korrupsiya. Korrupsiyanı da demirlər ki, Azərbaycanda korrupsiya, hələ Həsənov, məsələn, Qaşqın Komu yeyibdir, o birisi nazirlər yeyibdir. Bu gəlir bir nəfərin üzərində cəmləşir. Xaricdə, Avropada, dünyada bu məsələni analiz edəndə deyirlər, dövlət başçısı hara baxır. Yəni, mən dediyim odur ki, biz sənə tərdir, bunların vicdanları da yoxdur ki, heç olmasa bir müdafiətçi mövqeyindən çıxış edənlər Azərbaycanın ünvanına, belə deyək, Avropanın beyin mərkəzlərində, Qərbin beyin mərkəzlərində təşkil olunmuş bu ideoloji müharibəyə bir cavab versinlər. Məsələn, görün, nə olur? Mən Ələsənovun bu açıqlamasını verəndən sonra, bunun bu hərəkətləri barədə olan açıqlamaları verəndən sonra, Ələsənov belə deyək də, vaxt ilə sizin telekanaldan qovulmuş, ondan sonra gidib Avropada, Almaniyada belə deyək, satqınlıq eləyən bir jurnalisti özünə belə deyək, himayədar kimi tutur. Teyvur adlı bir jurnalistdir, bir dənə dəsən o da bir televiziya, yalancı bir televiziya çıxdı. Onu bunu şantaj etməklə məşğuldur. Gedir orada onu şantaj edir, buradan bunu şantaj edir. Götürür, siz təsəvvür eləyin, bu adam götürür, güya ki, mən buna söymüşəm, nəsə demişəm, şantajla məşğuldur. O, Ələsənovun tapşırığınla gedir, belə deyək də, tanımadığımız ondan sonra siyasətə aid olmayan, indi biz tanımırıq. Küsədə olan bir qadını tutur, başlayır, həmin qadın deyir ki, Hafiz Hacıyev
Güya ki, Əlləş Sanofa təzik göstərir. Bu qadın hardan bilir? Bu axı siyasətlə məşğuldur. Bu qadın media ilə məşğuldur. Siz bilirsiniz, gedib kimlərisə mənim bu seçki ərəfəsində üzərində. Necə oldu ki, elə mən Əlləş Sanofa üzərində belə deyək, faqları dərindən sonra, onun rüşvət qorunu dərindən sonra, onun vaxtilə rəhmətlik Heydər Əliyevə xəyanət etməsini dərindən sonra bu məsələlər çıxdı. Mən nə dedim? Mən dedim ki, orada bizim hörmətli Əli müəllimə, Yeni Azərbaycan Partiyasının səlahiyyətli nümayəndəsi, sədrin namizədi Əliyevin səlahiyyətli nümayəndəsi, Əli müəllimə, mən dedim ki, Əli müəllim, vaxtı ilə Şadman Hüseynov rəhmətliyə, keçmiş baş prokuror Əli Ömərova, o vaxt baş prokuror deyildi, sıravi parlamentdə oturan bir insan idi, deputat idi. Əli Həsənov deyir ki, siz Heydər Əliyev rəhmətliyin ünvanına deyir, siz çox təhqir edici bir söz deyir. Bunu niyə Azərbaycanı yatsınız, Azərbaycanı dağılacaqdır. Necə olur ki, həmin ərəfədə Şadman Hüseynov rəhmətdə gedibdir, xalq dünyasındadır. Əli Ömərov bugün canlı bir insandır. Bunu sizlər də Əli Ömərovdan soruşa bilərsiniz ki, harada nə dedir. Bunu nə haqqla gəlib bugün Azərbaycanda Qaşqın Komu sədri başnacırı müavin olur. Yaltaqlana, yaltaqlana. Bax, mən dediyim budur. Mən bunu eləyəndən sonra götürür, o sizdən qovulmuş Teymur adlı bir jurnalisti götürüb salıb küçələrə, mənim ünvanıma əstəbuat aparır və belə dünən də bir dənə özünə səviyyəsinə uyğun, güya ki, mənim səsimlə mən kiməsə söymüşəm. Mən birinci o tərbiyə malik deyiləm. O tərbiyə malik olan o Teymur adlı uşaqdır, bilmirəm kimsə. Üzünü də görməmişəm, açıq sizə deyim. Səmimi deyim. İndi mən o vaxtı sizin telekanala gəlirdim, müsahibə verirdim. Mən onu orada görməmişəm. Amma bu satqının biri getdi ki, Avropada indi hansı tapşırıq aldı, oradakı əqidə yoldaşlarını gəldi burada satdı, istədi ki, burada özünə yer elə, yenə yer eləyə bilmir. Yəni bir dələduzun biridir. İndi biz də bu barədə rəsmi şəkildə hüquq mühafizə orqanlarına müraciət eləmişik. Hər halda bu gün elə sizə müsahibə verdiyim bir anda hələlik qaçır. İndi dünənləri gedib özünə yaraşan, xas olan Azərbaycan xalqına həməşə başdan ayağa həqarətlə yanaşan Aslan İsmailov var. Onu da bilirsiniz ki, cinayət işi qaldırılıbdır. Binəqədi rayon polis idarəsindədir. Xülqanlıq üstündə cinayət işi qaldırılıbdır. İkinci də mənim vəsadətim, mənim şəhətim məsələsində hal-hazırda məhkəmə prosesi gedir. İndi o prezident seçkilərlə əlaqədar bütün faktlar onun böhtan atması, onun dövlət başçısına böhtan atması, ondan sonra Ədliyyə Nazirinə böhtan atması və digər nazirlərə böhtan atması, şan belə dəyək eləməsi barədə məhkəmədə, Səbar rayon məhkəməsində iş gedir. Dünən o da məni təhqir elədi, yəni Teymurun əlindən. Yəni, görürsünüz, sistem metal gedir. Elə qurublar ki, bugün dövlətçinin keşində duran Hafiz Hacıyevi ne eləyək, qaralıyaq. Bu rüşvətxorların üzərinə kim gedir Azərbaycanda? Hafiz Hacıyev. Kim dövlətə müdafiə edir? Dövlət başçısını belə deyək, üzərinə gələnləri açıb aqibətini göstərir ki, ay mənim prezidentim, sənin çörəyini yiyib sənə xəyanət edənlərdir. Bunu bunlar həzm eləyə bilmirlər. Ona görə də indi biz onu vermişik, hüquq mühafizə orqanları bu saç axtarırlar, hər halda gətirəcəklər. Həmçinin o mənim haqqımda o mənfi fikir ictimaiyyətdə formalaşdırmaq istəyir. Kimdir ki, bir məsələn, məndə olan məlumata görə o bir küçə qadınıdır. İndi onun keçmiş yoldaşı bugün fikirləri yayılıbdır. İndi ədalətli bir Teymur adlı, siz dediyiniz ədalətli bir jurnalist isə mənim də mövqeyim örgənməli idi. Əgər də mənim mövqeyim örgənlisəydi, bilərdi ki, mən nə deyirəm, o birisi nədir? Yəni burada bir tərəfli sən apar küçədə birini 30-dur taksiyə oradan müsahibə aldır, biz buna dözə bilmərik. Yəni bu baxımdan indi hal-hazırda mənim bu seçki kampaniyasında xalqımın tərəfində durmağım, dövlətçiliyin qorunmasında belə deyək, neqativ hallara qarşı apardığım mübarizəyə görə həmin insanlar mənim üzərimə hücuma keçmək istəyir. O da mümkün olan məsələdir. Ona görə ki, mən o qədər təmizəm ki, heç bir şey bizə yapışan deyil. Ona görə Teymur nə qədər də çalışsa, gedib kimlərdən də sifariş alsa, aparsan Əli müəllimin Qaşqın Komun sədrinin pulunu qaytarsın özünə versin. Ona sifariş veribdir. Nə qədər pul qoyub onu da bilmək, onu da bilirik. Hər halda çox ciddi şəkildə bu məsələnin araşdırılmasını mən tələb eləmişəm və olacaqdır. Bu yalandan səs yazısı yazır. Mənim indi səsimlə bizim mən ən çox hörmət etdiyim belə deyək, Coşqunla Rafael də parodiya edirlər. Mən bunları ən çox Azərbaycanda sevdiyim artistlərdir. İndi o demək deyil ki, elə parodiyalarından da mənim səsimdir. Yəni bizdə o qədər də sadəlövh insanlar deyilir ki, kiməsə telefonumuzu açıb qoyaq,
biz onu desin. Mənim də telefonum 50 manatlıq telefondur. Onda da o səs yazısı, o söhbət yoxdur. Mənim də nömrələrim bütün Azərbaycan xalqı bilir, media bilir. Elə bir nömrədən də mənim heç vaxtı zəngim olmuyordu. Bu Azərselldə də yoxlanılacaqdır, o birisində də yoxlanılacaqdır, bundan üzə çıxacaqdır. Amma Teymur bu cür haqsızlığa, bu cür əxlaqsızlığa mütləq cavab verəcəkdir. Qoy sonra Avropada desinlər ki, bir jurnalistin də Azərbaycanın bugünkü gələcək prezident hafizəciyə tutdur. Deyib yoxdur, bir dənə də qoy bunu şantaj eləsinlər, bizim qarşı belə deyək, ünvanımıza qarşı nəyisə yönəlsinlər. Təbii, mənim seçicilərimdən mənə zəhlər gəlir ki, bəs Hafiz bəy, siz bu cür olmayıbdır, bunlar niyə sizə şantaj edirlər? Əlbəttə ki, Azərbaycan hökumətinin daxilində Siciliya mafiyasına bənzər bir mafiya var. Dövlət başçısına xəyanət edən insanlar var. Məsələn, həmin insanlar... Hafiz bəy, onlar kimlərdir? Adlarını çəkə bilərsiniz. Təbii, həmişə çəkmişəm və bu gün də çəkməyə hazıram. Məsələn, mən çəkdim orada, hal-hazırda işləyənlərdən çəkdim Ələsanovu, vaxtı ilə rəhmətli Heydər Əliyevə dediyi, onun əksinə gedən bir adam, bu gün onun oğlunun əksinə gedir. Əl altdan elə bir oyun oynayır ki, güya bu dövlət başçısını sevir, amma tamamilə bambaşqa şey. Bilsən nətərdir, xalqı incidirlər, dövlət başçının üzərinə qaldırır, bundan böyük xəyanət yoxdur. Məsələn, ölkə prezidentinin çox gözəl bir sözləri çox gözəl sözləri çoxdur. Ələsanovun qaşqınlara etdiyi zülümü, onun qohumlarının qaşqınlara etdiyi zülümü, o qaşqınları Azərbaycan dövlətinin üzərinə qaldırmasını mən qəbul edə bilmirəm. Bilsən nətərdir, qaşqınlara ayrılan pulların heç 10%-a çatmırdı. Mən əminəm ki, ya mən bu səfər prezident seçiləndən sonra, ya İlham Əliyev seçiləndən sonra bu məsələlərə çox ciddi önəm veriləcək. Bunlar bunu bilirlər. Mən bir o deyil, məsələn, mən Fazil Məmmədovu dedim, televiziyada dedim 44 milyard o Azərbaycan xalqından pul oğruyub aparıbdır. Respublika prokurorluğu bunu niyə vaxtında bilmirdi, niyə korrupsiya qarşı mübarizə idarəsi vaxtında bu faktları üstünə açıb buna üzərinə getmirdilər. Yəni, mən bunları demişəm, mən Ziya Məmmədovun Azərbaycan xalqına, dövlət başçısına etdiyi xəyanəti, məsələn, onun qardaşı Elton Məmmədovun aparıb 30 milyard çək, gəlin, Dağıstanın prezidentinə xahiş edir ki, mənim qardaşımdan yaxşı prezident olmaz, Putin aparıb 30 milyardı ver, mənim qardaşım Azərbaycana prezident gətirilsin. Bunun özü xəyanət, üstü açıldı, onu oradan qovdular, Eltonu oradan qovdular, deputat eləmədilər. İndi bunlar hamısı tökülüb mənim üstümə media səhifələrində ki, Elton mənim təhqir edir. Hər halda mən bu məsələlərə çox ciddi münasibət bildirmişəm. Sağ olsun media nümayəndələri, haqqa dələtə müdafiə edən, məsələn, Müsavat qəzeti, Müsavat media qrupu bu barədə mənim fikirlərimi yaydı və çox ciddi reaksiya verildi. Mən hər halda istəmirəm, məsələn, başım çox qarışıqdır. Eltonun o cür əxlaqsız, özünə xas olan sözünü özünə qaytarmışam. Amma mən nəyi demişəm? Mən demişəm ki, Ziya Məmmədov Azərbaycan xalqına, onun evladı İlham Əliyevin və Hafiz Hacıyevin Avropada qərbdə şəkillərinə kley alır. Yəni, onları maliyyələr. Ziya Məmmədovun özüdür. Bəli, Ziya Məmmədov. Məsələn, mən demişəm, Ziya Məmmədov, belə deyək, təbii, mən istəmirəm ki, o qruplardan üzərimə qaldıram. Yəni, onlara dəyəndə sırası başlayacaqlar. Milli Şuranın əlaqələrini mən istəmirdim açsam, amma aşmağa məcbur olacam. Ziya Məmmədov. Bəli, bəli, Ziya Məmmədovun. Kimlər vasitəsindən, hansı xətlə, hansı. Və mən istəmirdim Ziya Məmmədovun Moskvadan tapşırığınla o vaxtı Rəsul Quliyevin partiyasının sədrinə ayda 10 min manat verməsini aşmaq istəmirdim, amma açacağını. Yəni, bunlar hamısı nədir? Bunlar hamısı Azərbaycan dövlət başçısına xəyanətdir. Mən onu qəbul edə bilmirəm. İndi bəzən mənə deyirlər, Hafiz Hacıyev, sən İlham Əliyevin vəkili deyirsən. Qətiyyə mi belə deyil? İlham Əliyev dövlətin atributudur. Mən bu gün ona rəqibəm. İstəyirəm, mən prezident olam. Ona da, amma mən haqqı, ədaləti dağa bilməli. Ədalətsizlik olar. İlham Əliyev bir nöqçənin prezidentidir. Onu gördüyü işlər də göz qabağındadır. Nöqsanlar da var. O nöqsanları da biz deyirik ki, mən məsələn, mən deyirəm ki, mən gəlsəm İlham Əliyevdən fərqli olaraq Azərbaycanda bu cür... Hafiz Hacı prezident olarkən İlham Əliyevə hansı vəzifəni verəcək? Asıl mən sizə deyim ki, bu çox mənə verilən suallardandır. Bu çox ciddi məsələdir. İlham Əliyev böyük dövlətçilik təcrübəsi olan bir insandır. Bunu kimlər bəyənir, bəyənmir, bu onun öz işidir. Amma İlham Əliyevi idarəçilikdə kənarda qoymaq qətiyyə mümkündür, ola bilməz. Məsələn, mən prezident olsam Azərbaycanda, ola bilər ki, konstitusiyada müəyyən dəyişiklər olsun, yenidən referendum çıxarsın, baş naziri üstü keçirilsin. Məsələn, İlham Əliyev baş nazir ola bilər.
və daha da çox xidmət edə bilər. Yəni bunlar hamısı mümkün olan variantlardır. Parlament resolyusiyasını keçə bilərik. Yəni bunlar hamısı gələcəkdə o ayın 11-dən sonra ortaya çıxacaq, kimlər prezident, kim prezident olacaq, ondan sonra bu məsələyə müzakirə açılacaq. Məsələn mən istərdim ki, ya mən, ya İlham Əliyev hansımız qalib gəlsə koalisyon hökumət yaradaq. Yəni həm İlham Əliyevin canı qutarsın bu buna xəyanət edən bu hökumət üzvlərindən, həm də rahat olsun. Və yaxud da mən prezident seçildiyim təqdir, əlbəttə ki, İlham Əliyev bizim hökumətdə baş nazir vəzifəsində ola bilər, istədiyi bir vəzifədə, ona görə ki, İlham Əliyevin kifayət qədər dünya miqyasında nüfuzu var. Bunu dalmaq, günəşi dalmaq üçün bir şeydir. Nə olar ki, biz müxalifət olanda? Müxalifət elə söyməklə tanınmır ki, elə hər şeyi bir nəfərin üzərində qaralamaqla qutarmır ki. Yəni, mən istəyirəm ki, ədalətli bir mövqə ortaya çıxsın və istəyirəm ki, bu seçkilərdən sonra Azərbaycanda milli barışığın bir növrəsi qoyulsun. İstər bizim Avropada olan jurnalistlər Azərbaycana qayıtsın, gəlsin. Gedib orada müəyyən kəşfiyyat qruplarının əlinə keçməsin. Nətər ki, məsələn, Teymur gedib keçib, örgədib gəlir, burada içimizdə müəyyən oyunlardan çıxırlar. Mən bunlara sadəcə yazığım gəlir ki, bunlar gedib erməni təşkilatlarının əlinə keçirlər. Ondan sonra familiyasını dəyişmiş ermənilərin ingilis adından Azərbaycana təzyiq göstərmək dənötəri güc oyunlara girirlər. Hafiz bəy, hal-hazırda bildiyiniz kimi təhsil nazirliyi strukturu boşdur, nazir təyin olunmayıb. Hafiz Hacıyev prezident olarkən təhsil naziri kimi təyin eləyəcək, yəni kimi görür o postda? Açıqı mən deyim ki, bu hakimiyyətin içində çox ləyaqətli insanlar da çoxdur, bunu da dağmaq olmaz. Buraya kifayət qədər təcrübəsi olan bir insanı mən istərdim görəm. Məsələn, mən ora istəyirəm ki, istərdim ki, mən prezident seçiləcəyim təqdirdə Abil Məhərrəmovu. Məsələn, mən ora təyin edirəm. Məsələn, universitetdə kifayət qədər böyük təcrübəsi olan, neçə illərlə təhsildə təcrübəsi olan, milli qüruru olan, dövlətə sadiq olan bir insan. Sən bunun hamısını nəzərə almaq lazım. Əsas dövlətçilikdə dövlət başçısına sədaqəti götürmək lazımdır. Bu süni sədaqəti yox. Bu insanlar həm də ki, siyasi dünya görüşü olmalıdır. Yəni o nazir bilməlidir ki, bu addım atarsa dünya aləmində, siyasi arenada bunu hansı qiymət verəcək? Yoxsa komissiya strukturundan gətirib oraya qoyan da o batır. Ona görə də təhsilimiz büyük bərbad günlərdir. Hafiz bəy, prezident seçildiyi zalda siyasi məhbusları əf fərmanı verib azad edəcəksinizmi? Allah qoysa, mən ayın 11-dən seçiləndən sonra mənim inaqurasiya mərasimi, əgər qismət olsa mənə o şərəfli bir gün, and içmə mərasimindən bir gün sonra Azərbaycanda bir dənə siyasi məhbus, indi onun çoxsu deyil siyasi məhbus belədir, elədir, bir nəfər qalmayacaqdır. Bu bir mənalı şəkildə, özdə onları türmədən buraxandan sonra onları dəvət eləyəcəm, özümlə bir çay söhbəsi arxasında onlarla bir belə deyək, böyük kimi bir söhbət eləyəcəm ki, məsələn, ürəyinizdə nə kimi küləcək? Yəni şəxsən özünüz qəbul eləyəsiniz prezident kimi. Bəli, özüm qəbul eləyib və onlara məsləhətim bu olacaq ki, kim küləcək ürəyinizdən götürün, gəlin vətənə xidmət eləyək. Onlar kimdir ki? Onlar da Allaha ibadət edən insanlardır. Yəni onları nə, məsələn, qoy o cür düşünür, mən də bu cür düşünürəm. Ona görə də onun heç bir fərqi yoxdur. Orada dindarlar da var, obislər də var. Hamısı azad edəcəm. O cümlədən günahsız türmələrdə olan insanlara mən hamısını bağışlayacağam. Yəni böyük amnistiya verəcəm. Ona qızıl amnistiya deyirlər. Onu tətbiq edəcəm. O cümlədən bu gün bizim soydaşlarımızın indi mühacir adından nədənsə qaçıb gediblər oraya, qorxub gediblər. Onların da hamısını Azərbaycana dəvət edəcəm və onlarla da geniş bir stol arxasında və televiziyaların... Yəni Orduxan, Teymurxan, Məhəmməd Rəzəli, Tural Sadıq. Bəli, o, mənə o söyənlərin hamısını mən qucaq açacağım. Qoy gəlsinlər, bilsə nə tərdir. Ola bilər, kiminsə bir, onlar fitvasına gedirlər, orada gedirlər, dövlətimizin əleyhinə nəsə deyirlər. Onlar da Azərbaycan vətəndaşdır, onların da rüyən yanır, onların da ana bacıları burada onları gözləyir. Onlar gəlib Azərbaycana daha çox xidmət edir. Onlar gələrəm, dostluq edərəm, onların birini səfir göndərərik, birini konsul göndərərik, təcrübələri var. Gələrlər Avropada bizim əleyhimizə bu erməni diasporasının, erməni kəşfiyyatının təşkil etdiyi məsələlərə qarşı çıxarlar. Onların hamısını Azərbaycana mən dünənləri başqa telekanallar da Avropaya da verəndə orada da müraciət elədim ki onlara. Əziz qardaşlarım, darıxmayın. Ola bilər nədənsə inciyibsiz. Görürsünüz, onlar mənə söylərlər, təhqir edirlər. Amma mən onlara böyük qucaq açıram. İllər iləsə canları sağlar. Hafiz bəy, prezident seçilmədiyiz halda seçkilərin saxtalaşdırılacağına inanırsınızmı? Yəni bilirsiniz necədir? Bu gün hələ heç bir şey demək olmaz. Məsələn, sizə açığı deyim, mən
seçiləcəm, sağlıq mən seçilsəm, o birisi apanətlərim deyəcək, seçki saxtalaşdırdı, Hafsacəyevi saxta prezident. Bu bizim mentalitetimizdədir, bu bizim qanımızdadır. Biz sənətərdir, biz uduzmağı da bacarmalıyıq, udmağı da bacarmalıyıq. Ona görə də o məsələnin hələ gəlin qoyaq qırağa, bu seçki prosesələlik, belə deyək, normal gedir. İndi baxmayaraq ki, bu saçsə hədəfdə Hafiz Hacıyevdir. İndi Teymur kimi adamları salıqlar ortaya yalancı mənim səs yazılarımı yayırlar. Ondan sonra buna təbii heç kim inanmır, inanası da deyirlər. Bu cür insanlar olacaqdır. Amma hər halda ayın 11-dən sonra, seçki günündən sonra hər şey bəlli olacaqdır. Yenə deyirəm, ucuzmağı da bacarmalıyıq. Yəni İlham Əliyev yenidən prezident olsun, təbrik edəcək. Mən də istərdim ki, İlham Əliyev prezident seçildiyi təqdirdə koalisyon hökumətə keçsin və ölkədə milli barışıq olan olsun və ətrafındakı bu 30 ildir lövbət salmış həm ulu öndərimiz Heydər Əliyevi xəyanət edənləri, artıq özü çox gözəl bilir ki, kimlər xəyanət, onları ətrafından təmizləsin və bugün prezidentdə namizəd olan insanlar və olmayan insanlar, o bizim belə deyək, bəyənmədiyimiz, müxalifətin də içində ləyaqətli insanlar. Onları da dəvət eləmək lazımdır. Bilsən nə tərdir? Qanı qanına yüməzlər. Aqsaqqallıq eləmək lazımdır. Böylü eləmək. Amma bugün hakimiyyətin içində elə insanlar var ki, imkan vermirlər ki, Azərbaycanda bu milli barış olmasın. Elə prezident seçkilərindən sonra hər şey qurtardı deməklə deyil ki, parlament seçkiləri gəlir, hadisələr bundan sonra qızışacaqdır. Məsələn, birimiz deyək ki, bunun səsi saxtadır, birimiz deyək ki, düzdür. Yəni, bu məsələlər həməşə gündəmdə olacaq. Ona görə mən istəyirəm, milli barışdan ötəri Azərbaycanda koalisyon döyüşü. Hafiz bəy, məmurları ittiham elədiniz ki, milyonları var. Məsəl üçün, dünənlər belə bir məlumat yayıldı ki, Hafiz Hacıyevin Göygöldə böyük təsərrüfatı var, kiminə yaxın. Mal, heyvan, yəni onda milyonlarla təsərrüfat var. Bu haqda nə deyə bilərsiz? Bu iddia. Təəssüf keçirəm. Göygöl rayon bir uzaq bir yer deyil. Məsələn, hansı sizləri də mən düzdür, maliyyə imkanlarım az da olsa, Göygölə sizi ezam etməyə imkanım olar. Xahiş edərdim ki, günü bugün, günü sabah bir qrup jurnalist həmin o Göygöl rayonuna geçsin. Orada cəmi cümlətlərini, özü də mənim deyil, bizim həmin uşaqları var, 24 dənə inəkləri var. O bilmirlərsə bilsinlər. 24 dənə inəkləri var, bu 24 dənə inək əgər milyon gətirirsə, mən bunu da gəlir. Bu mənim deyil axı, görün mənim adıma. Haqsa, sizin Binəqədidə su firmaları var, bu haqda da sözü. Qəfiyyən, o su firmasından birini gətirin biz də çəkdən. Düzdür, hər halda sizin o dələduz bir jurnalist olubdur bu haqda ilə. Teymur o dönəmləri orada o qızın adından dedizdirir. O su bu gizli zat diyor ki, bala, bu mağazalarda olmalıdır. Göygöl suyu bıraxılır, Göygöl xan. Gidin mağazalarda var da. Bəli, bəli. O bizim Göygöl rayonunda şərab zavodu var. Göygöl şərəf zavodu. Onun nəzdində Göygöl xan arağı buraxılır. Xan arağı da bəlkə mənim adıma yazarlar ki, bu bizim hürmətli media nümayəndələri. O zavodda o hamısı Göygöl də buraxılır, Göygöl xan suyudur, ondan sonra Göygöl limonatı buraxılır. Bunlar mənim deyil, Göygöldə böyük şərəf zavodu var, araq zavodu var, çox gözəl işləyir. Xan arağı buraxırlar, ondan sonra Göygöl suyu buraxırlar, Göygöl limonatı buraxırlar. Bu hürmətli media nümayəndələrimiz bilsinlər. O cümlədən, belə deyək, fitviyə girdən 5-10 manata xidmət edən Teymur, mənim şəkil, belə deyək də, səsimi yalandan montaj edib media nümayəndələrindən yayan, özünə gedib bir dələduz Aslan İsmailovu özünə tez arxa tutan insanlar geçsinlər, görsünlər ki, bu kimdir, heç olmasa orada nömrəsi yazılır. Bu baxsınlar, görək, bu nədir, nədir, bilsən nətərdir, bunun özü olsa nə olasınız ki? Biz belə çıxır ki, biz elə təcrid vəziyyətində yaşayırsınız ki, amma yoxdur axı. Mən istəyirəm həqiqət olsun. Mən dünənləri Avropadan, mənə Objektiv TV-dən də dedilər, mənim bugün evimdə aldığım televizorda kreditləndir. Məsələn, amma buyurun, baxın, mən xahiş edirəm, hər ay nə qədər keçirsə, bu şeydən, magnet haradan götürülübdür, homerdən götürür, buyurun, baxın, hər ay nə qədər keçir deyim, pullar da burada bəllidir. Mən əgər 1000 manat tapıb bir dənə televizoru alıb evimə qoyamıramsa, onu mən kreditlə alamsa, bu deyilənlərin heç bir əsası yoxdur. Bilsən nətərdir, qoy hörmətli media nümayəndələri hər şeyə ciddi fikir versinlər. Buyursunlar, baxsınlar, müqavilə nədir, nədir. Axı, nə qədər yalan danışmaq olar? Buyurun, bax, zamanət talonuna qədər. Axı, bilsən nətərdir, həyatda bir yalan ayaq tutar yeriməz. İndi, həlbəttə ki, medianın içində də Teymur kimi 5 manata, 3 manata
belə deyək, vicdanını satan insanlar var. Amma mən istəməzdim ki, onlar medianı bu cür ləkələsinlər. Bu cür jurnalistlərə nətər deyərlər, nə cür jurnalist deyirlər ona sizin dilinizdə? Bunlar reket jurnalistlərdir. Onu orada bir şər atıb. Bunlar da bilmirlər ki, Hafız Hacıyevi şərlə, böhtanla Hafız Hacıyevi şər böhtan atmaq mümkündür. 30 ildir mən bu siyasətin içində, 30 ildir Hafız Hacıyevin ünvanına deyirlər, əmək fiyo ortaya çıxır. Ona görə də o deyilən məsif faktoru gedib Göygöl rayonunda yoxlamanızı xaric edərdim.